Azərbaycan xalqı torpaqlarımızın azadlığı uğrunda canını qurban vermiş şəhidlərimizin xatirəsini uca tutur, onlarla fəxr edir. Şəhidlərimiz bizim azadlıq, müstəqillik, yenilməzlik, qəhrəmanlıq simvolumuzdur. Sıradakı sujetimiz dünya şempionluğunu şəhidlik zirvəsi ilə əvəz edən qəhrəmanımız barədədir. İzləyək. Özüm ürəyində, içində varsa vətən sevgisi. Onu heç yana mən döndərə bilmədim. Vətəni bizdən çox istədi evlad. Söhbət şəhid Emil Şamilovdan gedir. O, Hadrut Şuşa istiqamətində döyüşən zaman snayper gülləsinə tuş gəlir. Ürəyindən aldığı güllə onu sevdiklərindən vaxtsız ayırır. Ana evin son beşiyi sevilmisi olan oğlu ilə fəxr etdiyini deyir. Onun sözlərinə görə, Emil evlərini təmir edib evlənəcəkdi. Gəldi boynumu belə qucaqladı mənim, mama dedi, nə olar? Bir dəfə deyil, çoğumuza gedək onların qapısına, hələ elçi kimi yox. Gedək dedi onların qapısına ki, qoy arxeyin olun ki, o qız mənimdir. Dedim, yaxşı Emil. Mən deyib də demədim heç kimi, atasını da. Dedim, ikimiz gedək onunla. Getdim dükkanla, konfetsiyada aldım, getdim qız gilə. Getdik, oturduq, danışdım, elədim ki, qoy evimiz adımızı düzəldə, alacam da. Arxeyin olsun, Emil'in ürəyi arxeyin olsun ki, sən alacaq. Döyüşə yollananda Emil yolun yarısından qayıdıb anasını bərk-bərk qucaqlayıb. Elə bil hiss edirmiş, deyir atası. Can atıb müharibəyə, dəfələrlə gedib müraciət edib. Döyüşlərin ilk günündə dostunun da şəhid olması Emili bir daha səfərbərlik xidmətinə müraciət etməyə vadar edib. Sonuncu müraciətindən sonra da o cəbhəyə yollanıb. Çox aktiv uşaq idi. Yəni bir yerdə oturan uşaq da öyle idi. Hər tərəfli hərəkətli uşaq idi. Çox səbirli, təmkinli, sakit. Yəni, elə bir şey ola bilməzdi ki, onu nəsə hövsələdən çıxartsın, ya nəsə onu əsəbləşdirsin. Deyərdi, sakit öz işindən məşğul olan uşaq idi. Qardaşı Əmirxanın Emillə birgə idman sahəsində fəaliyyətlə bağlı planları var idi. Nə qədər dostun, nə qədər qohumun, əmə oğlun, xal oğlun, day oğlun, hamısı da dildə deyir, sağ olsunlar. Amma qardaşın hissini, qardaşın əvəzini heç kim verə bilməz. Mən onu saat 1-də də, 12-də də nə işim olub, həmişə ona zəng eləmişəm. Hər dəfə səndə, o utancağı idi, o hər şeyi görə məni narahat eləmirdi. Amma mən onu hər şeydə, hər bir mövzuda mən onu çağırırdım. Çünki onun zəhmətini güvənirdim. Çünki onu güvənirdim. İdman sahəsində böyük uğurları olub Emilin. Avropa çempionatını qazanıb, dəfələrlə erməni rəqiblərini döyüş meydanında təslim edib. İnşallah onun şagirdləri var. Özü də müəllimdir, məşqçidir, məşqçi işləyir. Bu, hazırda bu oturduğumuz yer onun, biz yayda bu zalın açılışını elədik. İnşallah gözləyir onun şagirdləri. Respublika çempionatını, Avropa çempionatını, dünya çempionatlarında iştirak eləsin, Eminin başını uca eləsinlər. 2015-ci ildən şəxsən tanıdığım, bir yerdə xidmət etdiyim, mərd, cəsur, xüsusi təyinatlı Emil dünya çempionluğunu şəhidlik zirvəsi ilə əvəz etdi. Öz adını xalqın tarixi yaddaşına əbədə həkk edərək. Xanlar Mehdiyev, Rüfət Əliyev, İTV Xəbər.